Ermənilərin yalan fantaziyası sərhəd tanımır. Putin əleyhinə səsləndirilən iddialara cavab verən rəsmi Moskva Paşinyanın iç üzünü ortaya qoydu. Təfərrüatlar az sonra olacaq. Günün saat 17 buraxılışı efirdədir. Ölkədə və dünyada baş verən mühüm hadisələrin anonslarına nəzər salaq. İranda səfirliyimizə hücum edən şəxs edam olunacaq. Baş prokurorluqdan yayılan xəbərlərə münasibət bildirildi. Azərbaycan kosmik sahədə İsraillə əməkdaşlığa başlayır. Azərsky 2P2 ilə bağlı detallar məlum oldu. Bərdədə ağır yol nəqliyyat hadisəsi baş verdi. Mikroavtobusla mini avtomobilinin toqquşması nəticəsində 3 nəfər xəstəxanalıq oldu. İndi isə təfərrüatı ilə Baş Prokurorluqdan bəzi media və sosial şəbəkə səhifələrində Azərbaycanın Tehrandakı səfirliyinə qarşı terror aktı törədən şəxsin ölüm cəzasına məhkum edilməsinə dair yayılan məlumatlara münasibət bildirilib. Baş verən cinayət hadisəsi üzrə İranda istintaq edilən cinayət işinin gedişatı tərəfimizdən diqqətlə izlənilir və qarşı tərəflə mütəmadi əlaqə saxlanılır. Belə ki, İran qanunvericiliyinə uyğun olaraq cinayət işinin istintaqı tamamlanaraq baxılması üçün məhkəməyə göndərilib və prokuror tərəfindən təqsirləndirilən şəxsin ən ağır cəzaya məhkum edilməsi tələb olunub. Lakin hazırda məhkəmə tərəfindən yekun qərar qəbul edilməyib. Ümid varıq ki, iş üzrə yaxın vaxtlarda məhkəmə tərəfindən ədalətli hökm çıxarılaraq layiqli cəzanın verilməsi təmin ediləcək, deyə Baş Prokurorluğun açıqlamasında qeyd olunur. Azərbaycanın ictimai-siyasi həyatında səmərəli fəaliyyətinə görə məşhur Şahbazoğlu Məmmədov şöhrət ordeni ilə təltif edilib. Bu barədə Prezident İlham Əliyev müvafiq sərəncam imzalayıb. Qeyd edək ki, oktyabrın 4-də məşhur Məmmədovun 60 yaşı tamam olur. Dövlət başçısının digər sərəncamı ilə İmişli rayonunda 9000 nəfər əhalinin yaşadığı 5 yaşayış məntəqəsini birləşdirən avtomobil yolunun tikintisi məqsədi ilə Avtomobil Yolları Dövlət Agentliyinə 15,8 milyon manat ayrılıb. Maliyyə Nazirliyinə göstərilən məbləğdə maliyyələşməni təmin etmək, Nazirlər Kabinetinə isə sərəncamdan irəli gələn məsələləri həll etmək tapşırılıb. Davam edirik. İstər döyüş meydanında, istərsə də diplomatik masada məğlubiyyətə uğradılan Ermənistan tərəfi baş verənləri həzm edə bilmir. Qondarma rejimin özünü buraxmasından sonra isə rəsmi İrəvan sözün əsl mənasında çöküş yaşayır. Günahı onun bunun üstünə atmaqla özlərinə təsəlli verməyə çalışırlar. İndi isə iddia edirlər ki, güya Qarabağı geri qaytarmağa Putin Paşinyanı məcbur edib. Rəsmi Moskvanın isə bu sərsəm fikirlərə cavabı özünü çox gecikdirməyib. Qarabağın Azərbaycana məxsusluğu ilə bağlı qərar Paşinyanın iştirakı ilə verilib. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Valdai Beynəlxalq Diskussiya Klubunun 20-ci illik toplantısı çərçivəsində jurnalistlərə müsahibəsində deyib. İrəvandakı rəsmilərin iddiaları əsassızdır. Onlar bildirir ki, 2020-ci ilin noyabrında müharibəyə son qoyulması ilə bağlı imzalanan sazişdə Putin Paşinyanı Qarabağı Azərbaycana verməyə məcbur edib. Bu yalandır. 10 noyabr 2020-ci il tarixli bu müqavilədə yazılıb ki, Qarabağ Rusiya sülhməramlı kontingentinin məsuliyyət zonasıdır və Qarabağın yekun statusuna dair dialoqun davam etdirilməsi ilə bağlı ümumi razılaşma var. Amma bir il və ya il yarım sonra baş nazir Paşinyan Praqada keçirilən Avropa sammitində Almatı bəyannaməsinə uyğun olaraq Ermənistan və Azərbaycanın bir-birinin ərazi bütövlüyünü 1991-ci il sərhədləri daxilində tanıması barədə sənədi imzaladı. Bununla da məsələ bağlandı, deyə Lavrov bildirib. Eyni zamanda nazir iki ölkə arasında gərginləşən münasibətlərə də toxunaraq qeyd edib ki, Moskva İrəvanla əlaqələri qoruyub saxlayacağına ümid edir. Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından mümkün imtinası ilə bağlı bəyanatları suveren seçimdir. Lakin Moskva ümid edir ki, heç bir müvəqqəti administrasiya bu ölkələr arasında əlaqələri pozmayacaq, deyə Lavrov əlavə edib. Nazir müsahibəsində həm də Qarabağ mövzusunda Azərbaycanla təmasların davam etdirildiyini də vurğulayıb. Biz azərbaycanlı həmkarlarımızla Qarabağda vəziyyəti sabitləşdirmək, orada etimadı gücləndirmək, normal həyatın bərpası, ermənilərlə azərbaycanlıların birgə yaşaması məqsədi ilə şəraitin yaradılması üçün çalışırıq. Düşünürəm ki, İrəvan da bunda maraqlı olmalıdır, deyə Sergey Lavrov bildirib. Nikakim временным administrasiyam ne razrushit. Спасибо.
Ermənistanın uydurma iddialarına hər yerdən rədd cavabı verilir. Ən son Birləşmiş Millətlər Təşkilatının missiyasının güya Qarabağda etnik təmizləmə aparılması yalanlarını ifşa etməsi isə bunun pik nöqtəsi oldu. Hər şey gün kimi ortadadır, lakin ermənilərin cırıq çarıqlarına yamaq olmaq istəyi bəzi Amerika Birləşmiş Ştatlarından olan kongresmenləri lap əldən salıb. Reallıqla barışmaq istəməyən bu şəxslər Prezident Biden'a qərəzli məktub ünvanlayıblar. Qərbi Azərbaycan icması bununla bağlı bəyanat yayıb. Biz Ermənistandan qovulmuş azərbaycanlıları özündə birləşdirən Qərbi Azərbaycan icması Amerika Birləşmiş Ştatları Konqresinin bir qrup üzvünün ABŞ-ın prezidenti Joseph Biden'a 2023-cü il 2 oktyabr tarixində göndərdiyi qərəzli məktubu sərt şəkildə qınayırıq. Məktub mahiyyətcə yanlışdır, zərərlidir və etnik azərbaycanlılara qarşı qərəz və ayrı seçkiliyi bariz şəkildə göstərir. Belə görünür ki, Qarabağın erməni sakinlərinin tam hüquqlu vətəndaş kimi Azərbaycana reinteqrasiyasına qarşı çıxan və regionda monoetnikliyi dəstəkləyən təkcə Ermənistan hökuməti deyil, həm də Konqresin məlum üzvləri imiş. ABŞ-ın Azərbaycana dövlət yardımını qadağan edən mənfur 907-ci maddənin tətbiqinin bərpa edilməsi və əlavə sanksiyalar barədə kongresmenlərin çağırışı ədalətsiz və qeyri-dost addımdır. Ərazisinin 20% Ermənistan tərəfindən işğala məruz qalmış, 1 milyona yaxın qaçqın və məcburi köçkün problemi ilə üzləşmiş, 30 milyon artıq sakinə öldürülmüş, minə yaxın şəhər və kəndi dağıdılmış Azərbaycana qarşı bu mənfi addımlara çağırmaqla kongresmenlər faktik olaraq Ermənistanın sözü gedən cinayətlərinə şərik olurlar. Müharibə cinayətləri və insanlıq əleyhinə cinayətlərdə, o cümlədən Xocalı soyqırımı, Qaradağlı, Meşəli, Malıbəyli qətliamlarında və Azərbaycanın şəhərlərini raket atəşinə tutmaqda iştiraklarına dair ciddi əsaslar olan separatçıları müdafiə etmək ABŞ kongresmenlərinə şərəf gətirmir. Nəhayət, vurğulamaq istəyərdik ki, ABŞ kongresmenləri bir dəfə də olsun Ermənistandan 300 minə yaxın Azərbaycanlının qovulması faktına münasibət bildirməyiblər. Bu məsələyə dair ABŞ kongresinin Tom Lantos adına İnsan Hüquqları Komissiyasına göndərdiyimiz müraciət cavabsız qalıb. Biz kongresmenləri etnik və dini əsaslı ayrı seçkilik və qərəzli yanaşmalarına son verməyə, Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə hörmət etməyə, onun etnik müxtəliflik və birgə yaşayışı əsaslanan reinteqrasiya tədbirlərinə dəstək verməyə, Ermənistanın törətdiyi müharibə cinayətləri və insanlıq əleyhinə cinayətlərə münasibət bildirməyə və Ermənistandan qovulmuş azərbaycanlıların təhlükəsiz şəkildə öz evlərinə qayıtmasına dəstək verməyə çağırırıq. ...44 günlük vətən müharibəsi ilə Azərbaycan öz ərazi bütövlüyünü, lokal xarakterli antiterror tədbirləri ilə isə suverenliyini tam bərpa etdi. Həqiqətən də tarixi günlərə şahidlik edirik və 30 illik işğala son qoyduğumuz üçün xalq olaraq sevincimizin həddi hüdudu yoxdur. Bu yerdə uşaqlığı Xankəndidə keçən, elə burdan da millət vəkili seçilən Tural Gəncəliyevin təəssüratlarını bilmək maraqlı olardı. İzləyək. 1980-ci ildə Xankəndi şəhərində anadan olmuşam. Xankəndi şəhərində dünyaya göz açmışam. Bu şəhərlə məni çox şəxsi hisslər, emosiyalar, keçmiş uşaqlığım bağlayır. Atam 1975-80-ci illər, yəni mən hələ dünyaya gəlməmişdən öncə Xankəndi şəhər Pedagoji İnstitutunu məzun olmuşdur. Yəni bu şəhər bizim üçün doğmadır. Və təəssüflər olsun ki, son 30 il ərzində öz doğma şəhərimizə gedə bilmirdik. Doğma şəhərimizə səfər etmək mümkün deyildi, işğal altındaydı. Və nəhayət ki, istər 2020-ci il 44 günlük müharibədən sonra, istərsə antiterror tədbirlərindən sonra bu maniyə, bu əngəl aradan qalxdı. Mən çox xoşbəxtəm ki, 2020-ci il parlament seçkilərindən öncə öz seçicilərimə bir, yəni öz seçicilərim qarşısında bir lozunqla, devizlə çıxış eləmişdim ki, yolumuz Xankəndiyədir. Öz seçicilərimiz qarşısında verdiyimiz vəd təsdiqləndi. Öz yəni reallığını tapdı, öz əksini tapdı və beləliklə də bizim verdiyimiz vəd doğru çıxdı. Və hesab edirəm ki, Xankəndiyə geri dönüş artıq başladı. Tale elə gətirdi ki, Səbuhi Əliyev əkiz qızlarının doğulmasına bir həftə qalmış şəhid oldu. Amma qızlarına onun istəyi ilə Nərgiz və Nazlı adları verildi. Antiterror tədbirləri zamanı Ağdərə istiqamətindəki döyüşlərdə şəhadətə ucalan həbçimiz Qubada son mənzilə yola salınıb. Thank you.
Vətən müharibəsi döyüşlərində iştirak eləmişdi. Medalları ilə təltif olunmuşdu. Antiterror əməliyyatları zamanı Ağdərə, Ağdam istiqamətində şəhid olmuşdur. Ailəliydi. 5 il idi müddətdən artıq hərbi xidmətdə iştirak edildi. Son dəfə döyüş bölgəsinə getməmişdi. Bir neçə gün qabaq zəngləşmişdi, danışmışdı. Dedim Allah qorusun. Allah özü kömək olsun. Antiterror tədbirləri zamanı şəhadətə ucalan digər hərbi qulluqçumuz isə Şikar Hüseynovdur. Doğulduğu Tovuzda təşkil edilən vida mərasimindən sonra xüsusi təyinatlımız canını qurban etdiyi vətən torpağına tapşırılıb. Təyinatda olub. Sonra da öz razılığınla tanka boyu seçib, o tanka boyu da xidmət edirdi. Müharibəyə gedir, bilir ki, ya gələcək, ya öləcək, ya öldürəcək. Mərd oğlan idi, Allah rəhmətləsin. Onların səbəbinə biz burada dururuq da, əvvəl gün də qürur duyuram. Vətən sağ olsun, əlbəttə ki. Bərdədə 3 nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Hadisə Ağdam-Bərdə yolunun Şirvanlı kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, Mercedes-Benz markalı mikroavtobusla VAZ-2104 markalı mini avtomobilə toqquşub. Nəticədə 3 nəfər rayonun Uğurbəyli kənd sakinləri. 57 yaşlı Sevda Məhərrəmova və 62 yaşlı Cəmilə Məhərrəmova xəsarət alıb. Digər bir nəfərin isə şəxsiyyəti müəyyənləşdirilməyib. Onlar rayon mərkəzi xəstəxanasına yerləşdirilib, faktla bağlı araştırma aparılır. Yəqin dərədən avtomobil yoluna təkərin atılması ilə bağlı görüntü ilə rastlaşmışsınız. Xoşbəxtlikdən həmin vaxt bir hadisə baş verməsə də bu cür ağılsız addım böyük bir faciəyə səbəb ola bilərdi. Məsələ artıq nəzarətə götürülüb və araşdırmalar aparılır. Yeniyetmələrin dırnaqarası oyununu əks etdirən video görüntülərinizi ilə gəldik paytaxta yerləşən kənar dairəvi yolun yaxınlığında, elə Sədərək Ticaret Mərkəzindən üzbəyüzə yerləşən bu yüksəkliklərdən birinə. Görüntülərdən də məlum olduğu kimi, yeniyetmələr bu ərazilərdən maşın təkərini yolun hərəkət hissəsinə ataraq sürücülərin həyatına ciddi təhlükə yaradırlar. Bəs məsələ ilə bağlı hansı addımlar atılacaq? Bu və bu kimi suallara sujet boyu cavab tapmağa çalışacağıq. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev Baku TV-yə bildirib ki, maşın təkərini yüksəklikdən buraxaraq yolda hərəkət edən nəqliyyat vasitələri üçün təhlükə yaradan şəxslər barədə araşdırmalara başlanılıb. Nəticələrlə bağlı ictimaiyyətə əlavə məlumat veriləcək. Davam edirik biznesin qurulmasına və inkişafına yerində hər tərəfli dəstək göstərən KOB dostlarının sayı artırılır. Milmuğan İqtisadi rayonu sayca 3-cü KOB dostu ofisi Beyləqan rayonunda fəaliyyətə başlayıb. Bu barədə Kiçik və Orta Biznesin İnkişaf Agentliyinin sədri müavini Samir Hümbətov məlumat verib. Əsas məqsədimiz ondan ibarət idi ki, bugün Beyləqan rayonunda kiçik və orta biznesin inkişafı agentliyi olaraq 46-cı KOB ofisimizin, KOB dostu ofisimizin açılışını etdik, sahibkarların ixtiyarına verdik. Artıq KOB dostlarımızın sayı bugünkü günə 50-dən çoxdur. KOB dostunun uğurlu təcrübəsi onu göstərir ki, bütün yerlərdə olan sahibkarlarımızın müxtəlif məsələlərlə bağlı müraciətlərinin qəbul edilməsi, onlara müvafiq dəstəyin göstərilməsi, digər dövlət orqanları ilə
koordinasiya əlaqələrinin qurulmasına çox yaxından iştirak edir. Bugün biz KOB dostumuzu Beyləqan sahibkarlarına təqdim elədik və onlara bildirdik ki, bugündən sonra onların sahibkarlıqla bağlı bütün məsələlərin həll olunmasında onların müxtəlif məsləhətlərin verilməsi, digər dövlət orqanlarının da əlaqələrin qurulması, maliyyə resurslarına çıxışla bağlı bütün müraciətlərini artıq bizim KOB dostumuz özü qəbul edəcəkdir. Hal-hazırda KOB dostlarımız şəbəkəsi nə qədər genişlənirsə, bu bir o qədər dövlətimizin iqtisadi siyasətinin formalaşdırılmasında, ümumiyyətlə KOB-ya mandatının yerinə yetirilməsində öz əhəmiyyətli təsirini göstərməkdədir. Ümumi daxili məhsulda 60%-ə, məşğulluqda 70%-ə, ixracatda isə 40%-ə çatdırmaq. Və sonda, kosmik sənayenin inanılmaz yeniliklər etdiyi bir vaxtda İsrail-Azərbaycan arasında bu sahədə əməkdaşlıq güclənir. Azerskay 2P2-nin gələn il orbitə çıxacağı və 600 km hündürlükdən şəkillər çəkə biləcəyi açıqlanıb. Bu P2 haqqında daha ətraflı məlumatı növbəti sujetimizdən biləcəksiniz. İsrail Aerospace Industry şirkətinin gələn il orbitə çıxaracağı Azerskay 2 yerin məsafədə müşahidə P2 200 kilogram ağırlığa malikdir, 7 il fəaliyyətdə olacaq. Reportun əldə etdiyi məlumata görə P2 fəaliyyət göstərmək üçün minimum 5 kilometr hündürlükdə olmalıdır. Onunla 600 kilometr hündürlükdən uzunluğu 9 kilometrə, eni isə 6 kilometrə qədər fotolar çəkmək mümkündür. Bunun üçün istehsaladığı Optisat 500 olan mikro P2-nin aşağısına 50 cm diafragmalı 2 kamera quraşdırılıb. P2 məlumat yaddaşı 6 TB müəyyən edilib. Qurğu saniyədə 1 GB ölçüdə material ötürə biləcək. İsrail şirkətinin P2-lə bağlı şərhində deyilir ki, Optisat 540 illik kosmik mükəmməlliyə əsaslanır. Bununla belə, İsrail Aerospace Industry-dən bildirilib ki, Azerskay 2 ilə bağlı qarşıdakı günlərdə rəsmi açıqlama olacaq. Bildirək ki, Azerskay 2 Azərbaycanın sadəcə 4-cü P2 olacaq. Qalan 3 P2-dən ikisi Azerspace 1 və Azerspace 2 telekommunikasiya peykləri, Azerskay 1 isə yerin məsafədən müşahidə peykidir. Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Hadisələrindən son inkişafını Baku TV-dən izləməyi unutmayın. Eyni zamanda qarşılaşdığınız maraqlı hadisələr və ya sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz daim xidmətinizdədir. Bizi sosial media hesablarından da izləyə bilərsiniz. Təkrar görüşənə dək. Hələlik.